Mehmet ol İsmail. Geriye çekilmeyin bir an yer bir şehitleri. Geriye çekilmeyin bir an yer bir şehitleri. Vatan uğrunda verir bir can yer bir şehitleri. Tarihe düşürdü kahraman yer bir şehitleri. Vatan uğrunda verir bir can yer bir şehitleri. Tarihe düşürdü kahraman yer bir şehitleri. Tarihe düşürdü kahraman yer bir şehitleri. Neçə il çəksə belə yaddan çıxmaz o igid. Məmməd ömür 23 yaşında oldu şəhid. Tarixdə qalacaq hər zaman yer bir şəhidləri. Tarixdə qalacaq hər zaman yer bir şəhidləri. Vətən uğrunda veribdi can yer bir şəhidləri. Tarixə düşürdü qəhrəman yer bir şəhidləri. Vatan uğrunda verirdi can yer bir şehitleri. Tarihe düşürdü kahraman yer bir şehitleri. Tarihe düşürdü kahraman yer bir şehitleri. Böyü bir cistir o, onun adı yaddaşta kalıp 2012'nci ildə o zirvəyə uçalıb. Uşan ol Mirza Məmməd Ardamda şəhid olub. Qalmadı yerdə gedən budan yer ki şəhidləri. Qalmadı yerdə gedən budan yer ki şəhidləri. Vətən uğrunda veribdi can yer ki şəhidləri. Tarixə düşübdü qəhrəman yer ki şəhidləri. Vatan uğrunda verirdi can yer bir şehitleri. Tarihe düşürdü kahraman yer bir şehitleri. Tarihe düşürdü kahraman yer bir şehitleri. Kim olup dursa şehit bele yazılıbdır baktı. O 20 yanvarda qan su əvəz nə axdı. Mirzə ilə Müzəffər də şəhid olubdu bu vaxtı. Verməyibdi düşmənə aman yer ki şəhidləri. Verməyibdi düşmənə aman yer ki şəhidləri. Vətən uğrunda verirdi can yer ki şəhidləri. Tarixə düşürdü qəhrəman yer ki şəhidləri. Verməyibdi düşmənə aman yer ki şəhidləri. Tarixə düşürdü qəhrəman yer ki şəhidləri. Tarixə düşürdü qəhrəman yer ki şəhidləri. Döyüşlər oldu aşkar. Bu döyüşlərdə şəhid Məhərrəm o Veldar var. Bu döyüşlərdə şəhid Məhərrəm o Qoşqar var. Olubdu xalqa hər an təkan yer bir şəhidləri. Olubdu xalqa hər an təkan yer bir şəhidləri. Əl-Fənah o Kamilin adını eyliyirəm qeyd. Haciyev Elxan var can fəda eləyib bu ikid. O döyüşdə Nuriyev Qılmanda oldu şəhid. Cənnətdə olduğumuz məkan yer ki şəhidləri. Vətən uğrunda verirdi can yer ki şəhidləri. Tarixə düşübdü qəhrəman yer ki şəhidləri.